Yani hoş gördük hürmetli hemvatanlarımız. Bugünlerde görüş programıyla sizin kulluğunuzda yok. İki bölümde, iki mevzuyla konuklarımız vardı. Tabiaten maşallah beyle olacağı yok. Her hafta kimin ve Ahmet Bey Ovalı'yla. Furuk Hanım Esat burada. Hassas günlerde yok. Derslerimiz farklı da olsa ya tahlillerimiz farklı da olsa ne yaxşıdır ki televizyonumuzda çalışaq ki bu hassas günlerde neler baş verir, bu etirazlar hardan başlayıb, hara gedir, durum nədir, hansı vəziyyətdədir, hakimiyyətin gələcəyi nədir, səhnə verimlərdə neler baş verir. Təbiətən zamanımızın az olduğu yerdə birinci bölümdə etirazlardan söhbət eləyəcəyik və etirazların durumundan söhbət eləyəcəyik. Keçən həftə mahiyyətdən söhbət elədik, amma etirazlar hara gedir, hara baş götürüb gedir və millət hər gün xiyabandadır. İran rejiminə əlindən gələn budur ki, bir, interneti qət eləsin. Təbiətən internet qət olan yerdə İranda yaşayan o 85 milyon insanın səsi kəsilir və bunlar eləyə bilmirlər ki, video göndərsinlər, xəbər göndərsinlər, şəkil göndərsinlər. O yüzden bu hakimiyyətin deyərlər ən böhranı və ən gərgin günləridir. Millət azadçılıq istəyir və ədalət istəyir və təbiətən Güney Azərbaycanda da milletimiz öz şüarları ilə xiyabanda olur. Belə bir vəziyyətlərdə hər zaman tarix da göstəribdir. O milleti ki eləyə bilər, öz şüarı ilə meydanda olsun və gedişatda və inqilabda bir 15-də bir dəyişiklikdə əgər istəsə nəqş oynaya təbiətən öz şüarı ilə meydanda olmaqla eləyə bilər ki gələcəkdə qudret olsun, təfkiki quva olsun, yo, sentralizm əgər yıxılsa, azərbaycanlılar da eləyə bilsinlər ki, öz səhmlərin, səhm deyəndə o tapdalanılan hüquqdan söhbət gediyor, məşrutiyyətdən bir yana ki, onlar bizim istəyimizdir və tapdalanılan hüququmuzun içində qadınların da tapdalanılan hüququna, məxsusən Azərbaycan qadınına və bütün İranda olan qadınların hüququunu və hüququundan dəfə etmək və mütalibə eləmək də Güney Azərbaycan Milli Hərəkatının və bütün toplumunun istəyi olubdur. O yüzden bir günleri başlayaq. Salamlaşın. Maşallah bəy Rəzmi səssizi yoxlayaq. Buruk Hanım Əsədbur və Əhməd bəy Obalı. Maşallah bəy buyurun. Səssizi eşidək və sonra Əhməd bəy Buruk Hanım'ın da səsini yoxlarım. Salam Mahbub bəy, Furuk xanıma, Əhməd bəyə və tamam bizi eşidənlərə, həmvətənlərimizə mən varam. Mən də buyurun, Furuk salam arz edirəm Furuk xanım, maşallah bəy Mahbub bəy və millətimiz. Buyurun. Mən də salam arz edirəm Mahbub bəyə, Əhməd bəyə, maşallah bəyə və hamı həmvətənlərə və otaq fərmanına da bəlkə. Çox sağ olun Furuk xanım. Şirəx maşallah bəydən. Maşallah bəy biz bu vəziyyət ki yaranıb deyilən ikinci həftə yoxunlaşıyor. 14 günə yoxuna şey qalmıyor. Yəni bu vəziyyət ki davamlı qabağa gedir və millət etiraz edirlər. İnternetin də bağlanmağına mən işarə elədim. Amma təbiətən Azərbaycan xalqı və millətimizdə bir mediamız vardır ki Azərbaycan türkçəsində bu bərəhud ki bu panironizm yaradıbdır. Bizim də bir dənə bilənqumuz var ki, Azərbaycan türkçəsində eləyə bilək millətimizlə. Danışaq, səslərin alaq və inikas verək səslərin. O yüzden eşirək sizdən etirazlar nə yerdədir və təbiətən nə yerdə olmağından söhbət gedəndə mahiyyətindən də istərsiniz ki, keçən həftə sizdə programımızda deyə bilirik, ola bilmədiniz. Amma bu həftə sizin fikrinizi eşirək və sonra Əhməd bəy və Furuk xanımdan da eşidəcəyik, suallarımız olacaq. Buyurun, maşallah. Mahbub bəy, mən hadisənin gedişindən danışmıram. Ondan ötürü ki, həm siz, həm tamaşaçılar ümumiyyətdə xəbərləri izləyirlər, bilirlər nə keçirir. İstəyirəm, öz baxışımı bu hərəkətə küllü vəziyyətdə tozik verəm. Şayət bir böyük məruf bir perspektiv ələ gətirək ki, bu nə mənədir hərəkət. Bilirsiniz, Cumhur İslamı bir hər tərəfli böhranla müvacibdir. Bu böhran siyasi, iqtisadi, ictimai, fərhəngi, diplomatik tamamı ərsələrdə böhran ya İran Cumhur İslamı dər vağə böhranzədə bir hakimiyyətdir, o afətzədə bir giyah kimin bəstələr bir böhranzədə bir hökumətdir. Bu etirazlar demək olar ki, keçən 13 ildə
müxtəlif şəkildə buruz veribdir. Yaşlılara çatında bir siyasi hərəkətidir, hakimiyyətin bir bölüyü, o biri bölüyünə rəqabət edirdi. Nəhayətdə konservatorlar reformatorları şikəst verdilər və hakimiyyətdən qırağa qoydular. Ondan sonra iqtisadi etirazlar qabağa gəldi. 2017-də, 2019-da benzin məsələsindən sonra böyük iqtisadi etirazlar oldu və bildiğiniz kimi 1500 nəfər orada zindicanlığını əldən verdi vəziyyətdir. Ondan sonra da etisabat kariqəri, bazı nişəstələr, mal baxdələr, o biri sinflər bu illərdə gün və gün dərbağə etirazlarını bildiriblər, müəllimlər hamısı vəziyyəti dərbağə öz istəklərini dilə gətiriblər. İndiki hərəkət, ki demək olar bu iki həftədə başlayıb və davam edirik, bir ictimai etirazdır. Bunun içində həm iqtisadi istəklər var, həm siyasi istəklər var, həm fərhəngi, həm ictimai və ayrı cürbəcür istəklər bunun içində görsənir. Amma əsas dərvağa bunun əncizə budur ki, dahi millət bu hakimiyyəti istəmir. Hakimiyyət eləyə bilmir millətin istəklərinə cavab versin. Bir misal vermişdi. Deyirdi elə bir ki, məsələn, 43 il bundan qabaq inqilab bir illiq idi, ona bir libas dikdirdilər, bir yaşında uşaq ki, o qanun əsası idi. İndi o uşaq böyüyübdür, 43 yaşında olubdur, indi istəyirlər genə həmin libasına bunu geyindirsinlər, bu imkanı yoxdur. Zaman dəyişilib, nəsl əvəz olubdur və amal nişan verir ki, inqilabdan qabaqdan dünyaya gələnlər təkcə 14 dərsədi cəmiyyət İranı təşkil verirlər. 86 dərsəd İranlılar, İranda yaşayan millətlər, İranlı qadın, kişi, cavan oğlan qız, hamısı 86 dərsəd inqilabdan sonra dünyaya gəliblər. Bunlar heç günə inqilaba nisbət zatları yoxdur, dərbağa. Nə etiqatları vardı, nə ondan təcrübələri vardı. Ondan sonra da belə irəz ki, bu zülm altında yaşayıblar, fəqət Cümhur İslamını görüblər, ayrı təcrübəyə zindəcanlıqları da olmayıbdır. İndi amma dünya, internet dünyasıdır, bunların istəkləri gedib yuxarıya. Xülasə edirəm sözümü. Millət, məxsusən bu 86 dərsət ki, inqilabdan sonra dünyaya gəliblər, bu hakimiyyəti istəmirlər. Cümhur İslamını istəmirlər. Amma gücləri çatmır onu yıxsın. Hakimiyyət də tamam qüvvəti ilə istəyir bu milləti sərkub eləsin, vursun, öldürsün, sakit eləsin, onu da başara bilmir. Nəhayətdə biz bir açmaz vəziyyətlə üzbəyüzük. Yəni, əgər müvəqqəti surətdə də vursalar bu hərəkəti mütəvəqqif edəsələr, bir az müddətdən sonra ayrı formada dubarə də və şiddətlə dubarə buruz eləyəcəkdir, dubarədən vücuda gələcək. Bu açmaz vəziyyəti, bu dərbağa blokajı sındırmağa ehtimalən bir üçüncü qüvvə lazımdır ki, meydana gəlsin. Bu üçüncü qüvvə kim ola bilər? Əlbəttə, daxildə mən çox etiqadım vardır ki, əgər etisabat-ı sərasəri strateji yerlərdə, nəftdə, petroşimidə, qazda, müxabiratda, nəqli intiqalatda bu cür yerlərdə etisab olsa, dəvəqə bu millətin qudrəti eləyə bilər, qələb eləsin və etisabın davamına dönərək, eşidərək sizdən, amma elə bu etisabdan qabaq millətin xiyabanda olmağının davamlı olmağı bilmələri bir sual kimi mətrəh oluna bilər ki, sizdən də soruşacaq, eşidəcəyək sizdən. Eşidək Quru xanımdan ki... Mən sözümü bir yerə çatdırım, idamə verim. Mənim sözüm budur ki, indi bu vəziyyəti blokajı sındırmağa bir qüvvə gərək gələ ya millətin tərəfində dura, ya hakimiyyətin tərəfində dura.
milletin tarafında durmağa eyni surette, demokratik surette ve vaqeyi surette benim nazarıma öyle o etisablar olabilir. Yani eğer sarasarı etisablar olsalar, eləyebilir milletin gücünü artırsın ve o blokajı sındırsın, hakimiyyeti ya dalı otursun ya hakimiyyeti asasen salsın. Eğer bu iş olmasa, hakimiyyət bir müddət edilməndən sonra ehtimalən Çin və Rusiya onun dalısında duracaqlar. Necə ki Cumhur İslamı getdi Bəşar Əsədin dalısında durdu və gördük ki bir nərində 10-cu ilidir İngilab Suriyə millətinin qiyam eləməsini. Orduları əzdilər, yarım milyon öldürdülər, 13 milyonu avar elədilər və məntəqəni ota çəkdilər. Ehtimalən Çin və Rusiya əlaqəməndirdilər ki, bu hakimiyyəti saxlamaq üçün elə bir Suriyə vəziyyəti gəlsin vəziyyətdə. Vəli qalsın, dönvanı bir hükumət ziddi Amerikayı, ziddi qərbi qalsın. Nəhayətdə mənim ümidim budur ki, daxildə o nirular ki istəyirlər təhvil icad olasınlar, təhirat icələsinlər, o 3000-ci niru meydana gəlsin. Əlbəttə, cahdan Türk dünyasından da söhbət gedir, mən bilmirəm, onların mənafiyyə icab eləyir ki, bu mərhələdə Azərbaycanlıların dalısında dursunlar, ya İrandakı təhirat olaraq maraqlıdır mənafiyyələrinə, uyğundur ya yox, onun üstündə ayrısını danışa bilirik. Bəli, feili mənim nəzərim budur ki, bu blokajı sındırmağa, ən münasib yol budur ki, etisablar, etirazlar millətin tərəfindən gəlsin bu xiyabanda olan cavanların köməyinə, danışçıların, qızların, oğlanların ki xiyabanlardadırlar, onları dərbağa müvəffər eləsin. Bəli, maşallah bəy. Furuq hanım, sizin fikrinizi yeşirək, etisablar, etirazlar və vəziyyət ki vardır, bu davamlıdır, yəni şey, ikinci həftə yoxunlaşıyor. Bunun davamlı olmağının səbəblərindən əgər sizə çox söhbət eləyək, eşidək sizin fikrinizi və millət xiyabandadırlar və xiyabanı tərk etmirlər. İnternet rəddir, millətin bütün o mənfəzlər ki, əgər eləyə bilərlər, ruznamələrdə yazsınlar, əgər eləyə bilsinlər, bir təəccübləri olsun ki, yoxdur, heç bir eləyə bilmirlər ki, bir səslərin eşiyə göndərsinlər. Amma bu vəziyyətdə görüyor ki, millət yorulmadan eşikdədir, xiyabandadır, öz şüarları ilə təbiətən bu 10 gün və 12 gün və üzü 2 həftəyə yoxunlaşır. Bu vəziyyət ki, yaranıbdır, bu tədavumun səbəblərindən eşidək sizdən, millətin etirazının tədavumunun səbəblərindən. Buyur. Məhbub bəy, maşallah bəy, yaxşı buyurdular ki, dərbağa bir dənə şuar, məruf şuar var da ki, hükumət konandıqan nəmi təvənən hükumət konan, hükumət şəvəndiqan nəmi xahən bəranə hükumət şəvən. Dərbağa bunu türki dilində də maşallah bəy buyurdu. Məsələ budur ki, düz deyirlər, yəni millət də istəmir ki, ona hükumət oluna. Və o müəllifələr ki, fikr edirəm, bu etirazlar, ya təcahürat, ya xizəş, ya qiyamun, ya etila, hətta elə bildik deyək, etilayı inqilabi deyirlər, bu vəziyyətə kömək yetirir, ya əsən şalüdəsin düzəldir, bu cavanlıqdır bir dənə. Yəni ki, cavanlar çıxıblar meydana. Və bunlar çox danışırlar, bilirsiniz, hamı danışır ki, şikafı nəsli var bu ortada. Yəni, cavanlar ki, hər halda mən özünüzdən də eşitmişəm ki, deyərsiniz ki, bizim nəslimiz, məsələn, qorxardı dədənənədən, vəli bu nəsl zahirən dədənənə ondan qorxur. Yəni, bu bir vaqiyyətdir və şikafı nəslidir, şikafı ideolojikdir, baxış əslən fərqlidir, fərhəng fərqlidir. Və neçə il bundan qabaq mən bir dənə kitab gördüm, iki dənə pəcrüşgər yazmışdılar İran camiəsinə görə ki, əz inqilabı, mesela inqilabı cinsidən hətta danışırdılar. Yəni ki, rəvabit qız, mesela oğlanın ortasında əslən çox dəyişilib, azadlıq çox alıb, hərçənd məxvidi, amma var və qadınlar çox cəsarətli olublar. Hər halda, bəsdələr o globalizasyon, ya bilmirəm, cəhani sazı, cəhani şudan filan ki deyirlər, bunlar təsirin bıraxıb, media, rəsanələr, təhsilat, amuzeş, agahi, etilat, bunlar tamam var və kömək edir ki, tədavum tapa bu etirazlar.
Ama mesele budur, bir ayrı mesele budur ki, ben bir defa burada bu Günas TV'de dedim, dedim ümit kazanmalıdır dervağa. Yani sen öyle bilmezsen ki ümidi halk eləyəsən, eğer ona əlləşməyəsən. Bu defa zaten kadınlar mesela çok zahmet çekirlər, çok meydandadırlar da ben həmişe demişim. Her yerde, siz bakın Rusiyanın inqilabında hatta kadınlardılar ki başladılar. Bilmiyorum, Chicago'da etisabat karigerini kadınlar başladılar. Bilmiyorum, Azerbaycan'da olsun 20 tane kadın öldü meşrutada. Bilmiyorum, hatta mesela Pişeveri hükümetinde o kadar bu mesele kadın önemliydi ki ben onun adını koydum devlet feminist bedune huzur feminist ha. Yani siz bakın zaten bu vaziyet ki İran'da var. İstemiyorum meseleni xas edeyim ama neçe il keçib, tarvan 70 il keçib o hükümetten. Ama fakat o hükümet idi ki, benim nezarım feminist idi. Agerçi feministler orada yok idiler kabinede. Yani vaziyet bir cür idi ki, bir tane devlet merdane feminist yarattı pişeveri. Ve bu gösterir ki, mesele kadın, kadın meselesi hemşe mühimmiş. Ve ben eğer istiyem bir der vaqə intiqad az xod ya xod intiqadgəri eləyəm, budur ki ben fikr edirəm bu məsələn millətlərin içindəki İranda vardır, qeyri fars millətlərin, hətta fars millətinin içində qadın məsələsini çox önəmli görmürdülər, ona çox əhəmiyyət vermirdilər. Və fikr edirəm ki qadın gərək poşt cəbhədə həmişə himayət eləyə fəqət. Poşt cəbhədə otura və hura çəkə, məsələn, kişilərə ki mübarizə edirlər. Dər halı ki, qadınlar 57-də də çox meydanda idilər, ondan qabaqda da meydanda idilər, eydamlarda da qabaqda idilər. Amma bir kəs bunları rəsmiyyətə tanımır, bir kəs bunları təsdiq eləmir. Rəhbəri həməşə kişilərin əlində olub. Farslar, Türklər, bilmirəm, Kürtlər, hər kəs istəyir olur olsun. Və bu bir faciədir ki, bebelə güc qadında var, bebelə potansiyel qadında var, bebelə istəh, bebelə deyərlər eros, eros yəni nə deyərlər, həyat qaynağı. Həyat qaynağı qadındadır vaqən. Çün o müşkil, o təbiz ki, qadın təhammül eləyir, vaqən kişilər təhammül eləmirlər. Amma nə cür olur ki, bir cəmiə gözün bağlayır bu təbizə, gözün bağlayır bu məsələyə. Və fikr edir ki, bəli, kişilər gələn məsələni qabağa aparırlar, bəli, sizə sonra biz hüququzu verəcəyik. Amma bu səfər görürük ki, qadınlar çıxıb meydana və öz haqlarını, öz əllərinlə istəyirlər, ələ gətirirlər. Və bu məsələdir ki, ümid qazanmışıq biz. Mən belə fikr edirəm, cavanlar, qadınlar çıxıblar meydana və bu ümidi qazandıq biz. Ki, mən çox, bir zərə naumidim, naumid olmuşdum yavaş-yavaş. Xasə Urmi gölünə görə fikir edim ki, Urmi gölü qurudu və vaqən bir hərəkət olunmadı ona görə. Amma indi fikir edirəm ki, təzədən bir ümid yaranıb və mən çox sevinirəm, çox sevinirəm ki, bu şuarlarda ki, Azərbaycanda verilir, Urmi gölü yaddan çıxmasın. Qadın məsələsi çox gündəmdə də vaqə saxlansın. Və şuarlar ki verilib yavaş-yavaş fəqət mənfi şuarlar olmasın ki məsələn Azərbaycan bunu istəmir, Azərbaycan bunu istəmir. Əlbəttə şuar icabi var Azərbaycanda, yadımdan çıxmışdı. O da bəsləh azadlıq, idalət, milli hükumətdir. Amma deyirəm, mən fikir edirəm ki o nəzərdən Azərbaycan qabaqdır və o biri millətlərdə ki alternativləri var, istəyirlər bir şeylər, onlar da qabaqdırlar. Amma hər halda bu gərək konkretizə olar, gərək üstündə işləyə ki, mənzur nədir, misdaq eynisi nə olacaq, misdaq əməlisi nə olacaq, qadına nə hüquq yetişəcək bu ortada. Azərbaycanda görürsünüz ki, qızlar ölümə gedirlər, çün azadlıq istəyirlər. Pəs bu azadlıq gərək çox bəhs oluna ki, nə minədir dəqiqən, icabi qadına nə verəcəksiniz. Bilmirəm, təbiət, ümumi gölü, məsələn, biz nə cürü onu ehya eləyəcəyik, ya nə cürü onu əslən, mövzu mübarizə eləyəcəyik. Bu nəzərdən mən fikir edirəm, pəs bu müəlliflər ki dedim, yəni qadın, cavanlar və qorxu azalıb bu vaqiyyətdir. Yəni neçə dor biz indi görürük ki, neçə dəfədir ki biz görürük 96-da, 98-də ondan qabaq millət çıxır işiyə İranda hamısı. Amma hər dəfə bunları dalı oturdurlar.
bu dəfə zahirən biz bir pişrəft görürük. O da odur ki, mesela qorxu azalıb. Amma mən fikr edirəm ki, rejim, fikr edirəm ki, rejim eləyə bilməyə, çox koşlar eləyə. Çünki bu fəqat, mesela ərəblər deyirlər bu dəfə. Bu dəfə kürtlər deyirlər, bu dəfə bəluçlar deyirlər, bu dəfə fəqat Azərbaycan deyir ki, ata zindana qutarsın. Bu dəfə, mesela farslar da vardılar. Yəni, bunlar da qatışıblar bir yerlərdə, hətta əqəl Tehranda zatda. Ona görə mən bəyit bilirəm ki, rejim eləyə bilə çox koşlar eləyə ya istəyə əslən bu işi görə. Fikr eləmirəm, nə ki istəməyə? Yəni, mənzurum yəni, tavanı yoxdur. Deyirlər, dört dərsədirlər. Yəni, rejimə indi deyirlər, dört dərsəd fəqət payqahı var. Və o de ki, gərə, mesela, bunlara da adam təvəccüh eləyə, cami beynəlmələr çox zoom eləyib İranın üstündə. Və hoşdar, ixtar ki, mesela, bu işləri görmə. Hər halda, mən bircə ümidim var hələ. Amma vaqiyyət budur ki, etisablar, o cür ki, maşallah, bəy dedilər, çox mühəmdir. Bunlar gərə danışqalar başlayıblar, universitələr, hamısı etisab eləyirlər, mədaris etisab eləyib. Və bu göstərir ki, də vaqə cami yavaş-yavaş həmbəstəgini çox-çox-çox vəsi və dərin də vaqə göstəriş verir. Mən belə istəyəm, deyəm, bəli. Bəli. Buyuruz. Çox sağ olun, Furuq xanım. Eşiləri o zamanın nəzərdə aldığımıza görə Əhməd bəydən eşirək və sonra bu şikaf fikir nəslərin arasında vardır və bu cəsarətdən əgər söhbət gedir Azərbaycan gəncliğində və İranda olan gəncliqdə mən də bir-iki cümlə söhbət edərəm Əhməd bəyin fikri eşirək. Əhməd bəy millətin xiyabanda olmağının, davamlı olmağının səbəblərindən söhbət edirik. Furuq xanımdan eşitdik, maşallah bəydən də eşitdik. Sizin fikrinizi görəcək. Buyurun. Məncə, Məhbub bəy, biz elə söhbəti elə aparaq ki, elə həm bu dövrdə, həm gələn dövrdə bir-birimizin söhbətlərimizə də qatıla bilək ki, bu sırayla gedəndə həmi biraz yəni bu fürsətdən yaxşı dəyərləndirə fürsəti yaxşı dəyərləndirə bilməyəcək. Yaxşı olar ki, elə söhbətimizə bir-birimizə qoşulaq. Yəni mən maşallah bəyim və Furuq xanımın dediklərinin davamında dəstək verirəm əlbəttə. Özəlliklə Furuq xanımın bu məsələyə ki, toxundu, görək qadınlara nə veriləcək və s. Bunu, bu çox ciddi bir məsələdir. Çünki qəbul eləsək deyilə məsələdə bizim toplumumuz, camiəmiz bir növ qadın məsələsində bir fərhəng, bir kültür, bir mədəniyyət yaranıbdır ki, bunun bir qisməti keçmiş qədim tarixdən qalmadı. Bir qisməti də din adıynan mollaların təsiri altındadır, gəlib də camiyə qoşulub, qatılıb. Bir qisməti də birbaşa elə dinin özününküdür. Yəni, bilirsiniz, biz 1400 il bundan əvvəl bir qanun, biri gəlib qanun yazıb, Məhəmməd Peyğəmbər, ondan əvvəl İsa Peyğəmbər, ondan əvvəl Musa Peyğəmbər. Peyğəmbərlər ki, təsadüfən Peyğəmbərlərin də imamların da hamısı kişidir. Yəni, bir dənə xanım Peyğəmbər imam tapa bilmirik. Və kişilərin nəzərində, peyğəmbərlərin nəzərində Allahın da müənnəs müzəkkər eləyəndə onu da kişi eləyiblər. Yəni, sanki bu dünyada Allahdan peyğəmbərlərdən tutdu imamlara qədər və bugünkü mollalara qədər hamı gərək kişi olan. Və bunun üçün də bir bu inqilab səsi ki, biz eşidirik indi hələ tam ona çatmamışıq inqilab, amma bu inqilab səsi ayağının heç olması səsi. Bir gün biz bir ayrı proqramda danışırdıq, yaxşı bir söz atıldı. Ortaya bu inqilabın ayaqlarının səsidir. Bu fürsət yaradır ki, biz həm ümumiyyətlə millətin ümumi istəklərinə diqqətlə baxaq. Yəni, biz deyəndə biz bu caminin üzvüyük də, indi xarada yaşasaq da mühüm deyil. Həm ümumi istəklərə diqqət olunmalıdır. Məsələn, kişilər nə istəyir, qadınlar nə istəyir, nə bilim, yaşlılar, müəllimlər, fəhlələr, təqaüda çıxanlar, bu nədir, bazı nişəst olanlardan təqaüdçilər və danışçıların dərdi nədir, əkinçilərin dərdi nədir, həm də xalqların istəklərinə diqqət olunmalıdır. Məsələn, Azərbaycanlılar bu istəklərinin birlikdə əlavə nə istəyirlər, yəni bu istəklərinə çatmaq üçün hansı sistemi, İndidən görürlər ki, o sistem gəlirsə, bunlara bir hüquq veriləcək. O da milli dövlətçilikdir, şüarlarda da verilir. Yəni, azadlıq, ədalət, milli hükumət çox modern şüardır, çox gözəldir. Eyni zamanda həm
həm statement, yəni həm nəzər verir, həm də tələb eləyir. Nəzər verir ki, biz azadlıq istəyirik, biz ədalət istəyirik, həm də istəyirikdir də, həm də tələb eləyirik, özdə milli hökumət istəyirik. Yəni, millətin özünün demokrasi, demokratik bir sistemdə seçdiyi devlət olmalıdır. Bu da Azərbaycanlar üçün milli hökumət, müstəqil Azərbaycan dövləti deməkdir. O mənada getməliyik qabağa. Amma bir məsələni biz qəbul edək ki, bu Cümhur İslami gedəndə, ən azı o din adı ilə bu gələn xurafat da tarixin zibil qabına gedəcək. Yəni, biz 21-ci əsrdə yaşayırıq, yadımızdan çıxmasın. Qərb dünyası gedib Koreya Merrixi, Zöhrəni kəşf eləyir ki, görək orada qədimdən bir insan həyatı olub ya yox. Biz indi gəlib bir çadrə ilə, mollanın bir hökmü ilə geri qalmış bir, üzr istəyirəm, bir qotur mollanın sözü ilə biz oturub dura bilmərik. Vəl onun ki, onu gedə apara yapışdıra 1400 bundan əvvəl Peyğəmbərə, imama bilmirəm nəyə. Mühüm deyil. Ola bilməz ki, ciddi bir insan, bir bəşər, ananın qarnından çıxa kişi, ananın qarnından çıxa qayda deyək ki, ana mənim yarım qədər haqqı var. Bilirsin, bu ola bilməz, bu qəbul olmaz. Kim deyib desin? Ola bilməz ki, 21-ci əsrdə biz bir heyvani qanunu qəbul edək ki, 9 yaşında qızla izdivac eləmək olar. Bu ola bilməz. Bunun əleyhinə üsyan etmək lazımdır. Ola bilməz ki, bir qadının hər hansı bir nə bilim, şahidlik məsələsində bir qadının şahid olmağa haqqı olmasın. Bir qadının nə bilim, qazi olmağa haqqı olmasın. Bir qadın prezident ola bilməz. Yəni, bu qanunları biz kim gətiribsə, fərq eləmir, fərq eləmir. Bak, kimin əli ilə, kimin dili ilə deyilibsə, harada yazılıbsa, o yazılan yeri də, o deyilən sözü də, deyilən dediyi adamı da büküb hamısının tarixin zibil qabına atmaq lazımdır. Yəni, bu üsyanı etmək lazımdır. Mən həqiqətən ürəyimdən çıxdığı bir sözü deyirəm burada. Bu nə sözdür ki? Millətimizin bəziləri, məsələn, İndi Nəcəfinin haqqında danışacaq ikinci bölümdə. Onun anasına biri de etiraz edilmiş ki, məsələn, biri deyilmiş ki, sənin qızın niyə çadrasız idi, biri deyilmiş ki, sən onun qəbrinin üstünə niyə çadralı şəkil qoyubsan. Yəni, belə, yəni, o böyükdə bir cəryan gedir orada, o böyükdə bir üsyan var. Bu qızın durub etirazı vardır, cəmiyyətin durub etirazı vardır. Gəlib burada yenə ən xırda bir şeydən yapışıb, birini əziyyət eləmək lazımdır. Bunların hamısını bir dəfəlik töhmək lazımdır, çölə, bir dəfəlik. Və bunu gözləməyək ki, xanımlara, mən bilirəm ki, Furu xanımın mənzuru bu deyildir. Sadəcə mən onun sözünün devamında deyirəm. Gərək gözləməyək ki, qadınlara nə verir. Gərək indidən tələb edir. Bir dəfəlik məsələni həll edək. Qadın, kişi 100% bərabər olmalıdır. Qadının da evlənmə haqqı var biri ilə kişinin də. Qadının da boşanma haqqı var kişinin də. Qadının da 100% haqqı var o evin, ailənin sözündə, malında, mülkündə, kişinin də. Yəni, bunu biz bir dəfəlik 100% bərabər hüquq eləməyin üstündə getməliyik və buna ayrı bir şərt, şurut, müvəqqəti, bir keçid dövrü qəbul etməməliyik. Hələ feylən bu olsun, gələcəkdə biraz da artıq olar, xeyr. Hətta Amerikada bir sistem yarandı, bağışlayın, uzun olsa sizlər də qoşulub sözümə, yəni dəxalət eləyə bilərsiniz. Bir zaman burada qaralar təbizə məruz qaldılar. Təbiz oldu burada. Köləlik, bərdədarı oldu. Hər şey oldu. Nəhayət burada bir iddə ağla gəldi ki, bu qeyri-insani bir şeydir. Bunu dəyişdilər. Dəyişəndən sonra o dəyişdirilmələr bəs olmadı. Reverse dedilər. Yəni, bunun əksinə bir seri məziyyətlər verdilər qaralara ki, o qədər aşağıda qalıblar, onlar gəlib ağlara çatmaq üçün onlara bir seri məziyyətlər verilməlidir ki, gəlib ağlara çata bilsinlər. Məncə o işi xanımların da haqqında görmək lazımdır. Əgər İranın içində bu millətlər qalacaqsa, millətlərə də o haqqı verir, əlavə haqq verməlidirlər ki, gəlib farslara çata bilsinlər, əlavə haqq verilməlidir ki, sürətlə qadınlar gəlib kişilərə çata bilsinlər. Yəni, belə olmamalıdır ki, buradan zülm olan oldu da buradan belə bərabər gedək bəsdir. Məncə o bəs deyil. Çünki o qədər zülm olubdur ki, qadınların təəssüflə bir dəsi qəbul edib ki, mən ikinci dərəcəli bir vətəndaşım. İkinci dərəcəli bir insanım. Vətəndaş yox, şəhrvənd yox, insan. Yəni, mən necə qəbul eləməliyəm ki, ananın qarnından çıxmışam, 9 ay məni qarnında saxlayan o olubdur, zəhmətimi çəkən o olubdur,
Məni böyüdən qucağında laylay çalıb yatdıran o olubdur. Atama da Allah rəhmət eləsin, anama da, fərq eləmir. Hər ikisini sevirəm, sevirdim, hər ikisi dünyasını dəyişdirib. Amma mənə atamdan çox anam zəhmət çəkib. Mən nətər gəlib qəbul eləməliyəm ki, mənim bacımın mənim yarım qədər hüququ var. Mənim bacım mənim qədər hüquqa sahib olmasın. Mən ki, o ananın, o bacının qarnından çıxan uşaqlar necə bu sözü deyə bilər? Onun üçün məncə biz burada bir üsyan etmək lazım, həm də bu gericiliyin, xurafatın əleyhinə, nə bilim, oturub, bilirsiniz, Allahın, əgər Allaha inanırıqsa, necə olar ki, məsciddə belə qadınları arxada otururlar, bir günləri mən bir yerdə görürəm ki, İlham Əliyevdən xanımı gedib Şuşa məscidində dua eləyir, İranın bu quya roşan fikirlərinin bir götürübdür, müvəhidiyyən yazır ki, burada görürsünüz bu namaz qılma, o bilmir ki, bu namaz qılmır əvvələ dua eləyirsə, onun namazat da vecinə dedir. Dua eləyir, bir. İkinci, yazıbdır ki, burada görürsünüz, bu xanım kişi ilə bərabər durubdur məsciddə. Gərək bu biraz geridə duruydu. Onun ayağı da görsənir, təhrik oldu. Yəni, təhrik olduğu mən əlavə eləyirim. Yəni, bunların hamısı, bunları atmaq lazımdır bilqabına ki, dünya buna üsyan etməlidir. Bak, bilirsiniz, bu mollaların şayət də bizə, şayət də bu millətə, bu millətlərə istəmədən böyük bir xidməti oldu. İstəmədən, onu da deyim, istəmir. Bunlar heç vaxt xidmət fikrində deyilir. Bunlar özləri gedəndə o geri qalmış dinləri də özləri ilə götürüb aparacaqlar. Və bu xoş bir şeydir. Və bunu təşviq eləmək lazım. Bir müddət hətta hansı molla məscidə girirsə o məscidi bağlamaq lazım. Məscidə mollanı buraxmamaq lazım. Məscid ibadət yerdir. Aç qapısını kim gedir namaz qılır qılsın, nə iş görür görsün. Amma mollanı bir dənə bağışlayın. Mən şahsələn olduğum üçün bir misal vururam. Maşallah, Furuq bəy, dərdim var danışıram. Bizdə sürüdə heyvanların qarşısına, qabağına getmək üçün qabağa salırdılar bir dənə keçini. Qoyunlar da o keçinin dalı sürə yeriyirdi. Baş boyunlar da zıngırı asırdılar. O ara getdiyi bəlli olsun. Heyvanlar da onu yavaş-yavaş adə edib dalı sürə gedirlər. Bu camiəni, bu molla, bu geri qalmış xurafat din adı ilə gətirdikləri bu üzr istəyirəm zibil, milləti bir dənə qoyun sürüsünə bənzədib qabağına düşüblər keçi kimi, dalımız sürə gəlin. O keçinin tutub dərisini soyub atmaq lazımdır qırağa. Fikir baxımından deyirəm, fiziki olaraq demirəm. Bir dəfəlik yatmaq lazımdır qırağa və molla cəmaətinə bir tümən, bir riyal, bir dolar pul vermək lazımdır. Onları dövət və göndərməlisən, getsin fəhləli, gələsin, işləsin. Allah yolunda işləyirsə, getsin, xidmət edirsə, getsin, əvvəl işləsin, özü alın təri ilə pul qazansın. Onda görsün ki, fəhlə nə zəhmət çəkir. Bilirsiniz, mollanın əlinə əl verib görürsən, görürsən, bu pammıq kimidir, ömründə bir dənə qələm də çox tutmayıb heç. Bilirsiniz, o indi gəlib oturub mənə ağalıq eləyə bilməz. Odur ki, bu rejim gedəndə mollanı da ondan götürmək, göndərmək lazımdır. Qadın-kişi bərabərliyini 100% eləmək lazımdır. Və bu, hər məscidəki molla gedir, o məscidə getmək müsəlmanı haram olmalıdır. Çünki molla zibillikdir, molla fəsad gətirir. Bu camiədə əxlaqı pozub, hər şeyi pozublar. Çox bağışlayın, mən uzun danışdım, siz də dəxalət eləməlisiniz. Da axı girin mənim sözümün içinə, söz deyin, mən də səsimi kəsim. Buyurun, Furuq xanım. Maşallah bəy, buyurun. Müdaxilə eləyin, bəli. Ya, Əhməd bəy, mən sizin o sözü ki, bir vəziyyət qoyaq ki, məsələn, qadınlar rüşd eləsinlər. Urupayla müşəddədə var idi. Biz özümüzdən bir şey ki, çıxartmayaq yox. Yəni, bəşəri təcrübələrdən istifadə eləyək. Burada gəliblər, nə eləyiblər? Qanun qoyublər ki, siyasi lihazdan qadınlarla kişilər partiyalarda gələk bərabər olalar. Məclisdə bərabər olalar. Ayrı məsuliyyətlərdə bərabər olalar. Bu da ki, kişilər gəlsinlər, qadınlara məsələn filan haqqı versinlər. Yox, qadınlar gərək özləri qanun qüzar olalar. Gərək özləri siyasi müşarikətdə kişilər həvcən qudriyyətləri olalar. O bərabərliği yaratmağa, o tarixi zülmü aradan götürməğa münasib rahqarlar, münasib qanunlar özləri pişnad edirlər, özləri qoyarlar. Çox-çox bağışlayın, Furuq xanım da qoşula bilər sözdə. Bilirsiniz, məsələ belədir ki, bir şərait yaranıbdır ki, xanımların, qadınların bir iddəsi o öz olaraq qoyulan vəzifəni qəbul eləyiblər, deyirlər, biz belə olmalıyıq. Ona kişilərin köməyi olmalı ki, yox, sən belə olmamalısın. Qalx ayağa, təh qadınların öhdəsinə buraxmayaq bunu.
kişi gerek meydanda ola diye ki sen bu değilsen, seni bu tür adet veripler, sen o değilsen, sen benim kadar hakkım vardı, menden çok hakkı kabul veresen ki sen gelip mene çatabilesen. Onu o manada deyirdim. Evet Bey, sen şayet benim vaziyetime düşmeyipsen. Bir sürü kadınlar var ki kişilere yol gösterdiler. Bu demek ki arvatlar mesela öz menafelerini bilmirler. Yok, çok yaxşı bilirler. Fakat mevane vardı camiada, o mevane gerek götürülsün. Kadınlar eleyebilirler, özleri kabakçılı olsunlar. Deyecek ki olurlar. Çok sahalarda olurlar. İndi İranda tezahürat eleyen kızlara etiraz eleyen de deyirler ki bizi niye danlıyorsunuz? Bizi qane eleyin. Bizi qane eleyin. Deyir, benim ayendem yoktu. Ben eleyebilmirim aile təşkil veren. Tehran'da evin metri mürəbbəsi Avrupa'nın paytaxtlarından bahadır. Ben tamamı ömrümü işləsəm hətta bir metri yer alabilmərəm Tehran'da. Ben niye gerek bu vəziyyətdə olam? Niye bu şəraitdə keçinəm? Bir sürü adamlar ki, əlbəttə Cumhuriyyə İslami gətiribdi məclisdə, bəstəlaq bir unvanı nümayəndə izlənən filan beyman, tamam ziddi qadınların, qanunların da onların əliyinə keçirdibdi. Həmişələ diktatörlü hükumətlərdə bu vəziyyət vardı. Mən fikir edirəm ki, indi İran camiəsində, qadınların içində, bax bir danışqalarda, indi biz ki orada dəyiruq, bəli amarları görürük da, 64% kızlardılar. Yani savaş gedib yuxarıya, məlumat gedib yuxarıya. Bunlar özleri çoxlu ərsələrdə kişilerden artıq bilirlər. Kişilerden artıq dərbağa məsaili dərk edirlər. Və bu etirazlarda nişan verir ki, onlar qabaqçılı olublar. Kişiler demeyiblər ki, siz gəlin düşün qabağa. Özleri intiqab ediblər bu məsələni. Ona göre ben fikir edirəm ki, bu ki, kişiler meydan versin arvatlara, o dövrəsi keçibdir. İndi arvatlar özleri bu məsələdə təsmin tuturlar və kişiler gerek kabul eləsinlər ki, arvatların beraber haqları var və siyasi sahədə gerek de kişilerle o ahem müştərək biz bilərdən bayanlarda Furuq xanım ben istəyirəm müdaxilə edəm bu bəhsə, maşallah İcazı veririz, mən də bir müdaxilə edeyim və dəvaqə deyim ki, mən fikr edirəm ki, Əhməd bəy düz deyirlər. Bələyim ki, bu, bəsələr, siz indi İranda hətta fikr edirik ki, inqilab olsun əslən. Və rejim dəyişilsin və bir dənə çox demokratik dövlət həm Azərbaycanda gəlsin iş üstündə, həm İranda. Bu, deyilən naxudagah cinsiyyəti. Yəni ki, siz, vaxtı məsələn, biz solda danışardıq ki, karigər öz bilmir ki, istismar olunur, bilmir haqq və hüquq nədir, bu bir vaqiyyəti qadına da sidq eləyir. Yəni, bir qadın şayad bilə ki, ona zulm olur, şayad bilə ki, kötəhiyyə məx pisdi, yaman eşitmək pisdi, ona şiddət göstərmək pisdi. Amma ki, dəqiqən agency ya faaliyyəti ola, yəni o qudrəti ona cəmiyyə gərək verə əvvəl, تا بو گله واکنش گرسده. او ناخودآگاه جنسیتی یعنی او قادنلیخ اصلا ندی و منیم سهمیم بو دنیادا ندی. منیم سهمیم بو یاشایشتا ندی. من نیستیرم ازومنن. بو که من مثلا دانشگاه آزاده گدیرم باقی چوخ وقتلر قادنلار دانشگاه گدیرلر ولی سرا آزادلیغن حقوقن بسیلا قربانی الیر چونکه اره گدیب. حتی اروپا دادا بلدی. و من استیرم مشاهمه بویدم. Çünki mən uşağımı məsələn kişidən lap yaxşı məsələn eləyə biləm, tərbiyyət eləyəm. Yəni bəzi şeylər var ki, qadına hüquq nə olub, əsən təhmil olunub ki, bu sənin zatındır, bu sənin sereşdündür, bu sənin mahiyyətindir. Sən əvvəl uşaq, sonra kişi, sonra özün. Və odur ki, biz çox hüşlü qadınlarımız var, zəkali qadınlarımız var, qızlarımız var ki, bunlar siyasətə qorxurlar çıxalar. Bunlar siyasi meydana qorxurlar çıxalar. Çünki kişilər bunları mərub eləyirlər. Bunu vaqən deyirəm, mərub eləyirlər. Yəni, mən özüm fəzai siyasidən, deyib, uşaqlıqdan mən fəzai siyasidə varmışam, olmuşam. Və çox kişilərlə də dəst o pəncə, bəsələ, nərm eləmişəm, çox onları, bəsələ, vırmışam teoridə, səhnə siyasidə, filanda polemik eləmişəm. Amma görürəm bunların gücü nə qəddi və qadın nə qədər qadından az himayət eləyir. Niyə? Bərin ki, mərd salar təfəkkuri, o məzhəbi ya sünnəti təfəkkuri
ki qadın gərək pasiv ola, qadın gərək hərfşinəvi eləyə, fərman apara, qadın gərək bir hər hal nəcib ola, qadın gərək, bilmirəm, lətif ola, qadın gərək pis söz danışmaya, bilmirəm, pis hərəkət görməyə. Bunlar tamam bizim psikolojimizi ya rəvanşinasımızı bər vaqə şəkl verib. Odur ki, mən fikr edirəm, kişilərin mesela köməyi, dəstəyi çox-çox önəmlidir, çox mühim bir müəllifədir. Və mən arzu edirəm ki, İranda, hər bölkədə və hər məntəqədə, xassə Azərbaycanda, biz bir dənə feminist dövlətimiz olsun. Feministdən gərək qorxmayaq. Mən radikal feministdən danışmıram ki, məsələn, ziddi mərddilər, o cür ki, siz buyurdunuz. Yox, bəli, o feminist ki, deyir, mən dərbaqə kişinin yanında durum, amma o şey ki, Əhməd bəy dedi, yaxşı idi, təbiz müsbət. Yəni, mən gərək, mənə müsbət təbiz siz qayıl olasınız. Çünki mən çox minlər ildir ki, mən istismar altındayam. Minlər ildir ki, mən haqqı hüququm yoxmuş. Mən fəqət ana olmuşam, bacı olmuşam, bilmirəm, xanım olmuşam bir ayrı kişiyə. Bəli, özümə mən heç heç görməmişəm. Mən bu kişilərə fəqət əlləşmişəm, uşaqlara əlləşmişəm, ev təmizləmişəm, bilmirəm, uşaq doğmuşam. Oğlan doğmasaydım, təzə mən pis arvad olacaqdım. Çünki oğlan gələt doğaydın. Kötəh yemişəm, təhqir olmuşam, ihanət eşitmişəm, cami siyasidən mən həsf olunmuşam. Budur ki, bu şeyləri biz əsələn o psikolojini, o rəvanşinasini də əvvələ gələ təvəccüh edək ki, siz bir dənə fərd sərkub şodəni, istismar olunmuş bir dənə adamı, siz eləyə bilməzsiniz, elə fəqət qurtulasınız, qurtala bu adam, eləyə bilməz. Bu kömək istəyir, bu saxtar istəyir, sistemi, çox güclü sistem istəyir ki, qadınları gələ Avropada, indi təzə yavaş-yavaş-yavaş bunlar gələr rəhbəri hezb olurlar. Bunlar gələn müxus vəzir olurlar. Bəli, bizdə görürsünüz, qadınlar cürət eləmir ağzını açan. Mən çox yerlərdə görürəm ki, qadınlar gələr, danışırlar, heç kəs bunlar əsələn təvəccüh eləmir. Tərəf gəlir sözünü deyir, o birilər deyirlər, yaxşı, eşitdik, sonra başlayırlar öz sözlərini danışmaq. Yəni, əsələn, bu ehanət bundan artıq olmaz ki, mənim sözümü sən eşidə-eşidə, sonra deyirsən, yaxşı, gedək öz bəhsimizə yetişək. Budur ki, bu mərd salari ya patriarkal, məsələ patriarkalizm, bu əsələn bir çox-çox bir dərin bir saxtardır ki, mən ona görə deyirəm ki, Azərbaycana gərək söynək biz, ki, biz hamıdan qabaq bir dənə dövlət feministimiz olub, o da pişəvəriymiş, ki, gəlib, arvadların hüququn verib, amma qadınlar kabinədə yoxudurlar. Bədünlə huzur feminista. Və indi amma biz, yəni qadınlar, gərək ki kabinədə olarlar, gərək ki hər yerdə olarlar. Bəli, bu güc istəyir, bu padaş istəyir, təşviq istəyir, tərqib istəyir və inki sən bunu yavaş-yavaş o nəqşlə, o rollardan ki qadınlara verirlər, onları yavaş-yavaş çəkəsən, dər vaqə ayrıldasan, deyəsən, yox, sən eləyə bilərsən, qəşək qadın olasan, qəşək, bilmirəm, ana olasan, qəşək bacı olasan, bəli, etiraz eləyəsən, ərvə, bilmirəm, dədövə, qardaşıva, yoldaşıva, ki, sən niyə mənə təhqir eləyirsən, sən niyə mənə pis söz danışırsan, sən niyə fəhhaş eləyirsən? Mən əslən bu affirmativ action ya təbizin müsbəti kamdan qəbul edirəm. Bu ki, məsələn, bax, İranda Cumhuriyyət İslami Amerikanın diplomatlarının geroqan tutmuşdu. Sonra Kongre Amerika qanun keçirdi ki, bunların xəsarət versin, o müddətə ki zindanda qalmışdılar. Yəni, hər əsində 400 milyon dolar o Bankı Paribanın cəriməsindən onlara pul verdi. Məzrum budur ki, vəxti bir qeşrə, bir iddiyə, bir təbəqiyə, bir cinsə zülm olubdu, cəmənin vəzifəsidir ki, onun o adam cübran eləsin, o zülmü cübran eləsin. Qadınlara təbiidir ki, zülm olubdu, bu cəbək cübran olubsun. Mənim sözüm budur ki, indi qadınlar o yerə yetişiblər ki, əksəriyyəti mən fikirəyirəm o cavan nəsli ki, indi səhnədədirlər. Onlar öz hüquqlarını tanıyırlar. Fəqət budur ki, qanun əsası Cümhuriyyə İslami böyük bir maniyədir ki, qadınlar bərabər hüquqa yetişsinlər. Qadınlar ondan ötür ki, eləyə bilsinlər, dərbaqa yol açılsın, bunlar ayrı sahələrdə də kişilərlə bərabər hüquq olsunlar. Gərək bir qanun əsası yazılar ki, orada mütləq surətdə
tamam şəhərvəndlər da həm bərabər olalar. Qanun əsasi Cümhuri İslamda 12 dənə müşəxxəs təbiz vardı. Adda adam mallı ilə bərabər deyil, kişi arvad ilə bərabər deyil, müsəlman qeyri-müsəlman ilə bərabər deyil, şiə sünni ilə bərabər deyil. 12 dənə bu cür şey vardı ki, əslən ziddir bərabər edilir qanun əsası da. Bunlar gerek götürürsün. Yani bir tane kanun əsası olsa ki, hukuk beraber resmiyete tanısın. Ben fikir edirəm ki, indi... Maşallah, yani, ben sizin sözünüzü... Ben sizin sözünüzü katılırım. Kanun əsası, o dəfə də dediğim pozitif, nə deyirlər, müsbət azadlıq ki, mənə haq versin, əlimi qozayım, əlimi lüt eləyim, bilmirəm, sinəmi, məsələn, buracan açıq qoyum, bilmirəm, ruj ləb vurum, bilmirəm, tükümü o cür ki, istəyirəm, məsələn, düzəldim. Bunlar hamısı düzdür. Amma mən sizə deyirəm ki, baxız, mən zindanda olmuşam. O qadınlar ki, zindanda oldular, edam olundular, onlar bu əhzab-ı siyasıda bir zərrə hüquqları yox idi. Bunu vaqiyyədəm. Solu olsun, sağı olsun, hər kəs istəyir olsun. Sən, qadınlar özləri təlif edilər. Mən ki, o işlərdən xoşbəxtanə görməmişəm. Çün anam bir dənə yağı qadını deyib, vaqiyyən deyirəm, osyan eləmişdi hər şeyin barəsinə və bizi də o cürü tərbiyyət eləmişdi. Məsələn, mənim anam deyirdi ki, sən toxumaq gərək öyrəşməyəsən, sən xəyyatı gərək öyrəşməyəsən. Çox pisdir ya, əlan narahatam. Vəli deyirdi, mən eləmişəm, mən uşaq doğmuşam, uşaq saxlamışam, bu işi gərək görmüşəm, mənə nə veriblər? Mən heç xoşbəxtlik görməmişəm, xoşbəxtliyimizi görməmişəm. Sən gərək işləri görməmişəm, sən gərək yazasan, sən gərək pozasan, sən gərək oxuyasan, sən gərək danışqaya gedəsən, sən gərək Amerikaya gedəsən. Xob, indilab oldu, Amerikaya qaldı, biz düşdük zindana. O qadınlar ki, zindanda idilər, çıxdılar, hamısı deyirlər, biz tayp elərdik həməşə. Deyərdilər, bizim vəzifəmiz budur, kek düzəldək, qəza pişirək, rufəqai mərd, rəhbəran siyasi, bura gəlsinlər, otursunlar, biz buradan pəzirayı eləyək. Və həməşədə biz gərək o pis işləri, zəhmətli işləri biz görədik. Məsələ budur ki, bu cür deyil ki, biz qanun əsasını dəyişdik. Məsələn, şah zamanında çox haqqıq vermişdilər. Amma qadın yenə dalı idi. Ələn, Urupada da feministlər ya qadınlar əslən razı deyirlər öz təhimlərində. Qadın gərək siyasi olaq. Yəni, bu şeylər ki, siz buyurursunuz, çox düzdür. Qanun əsası çox şeyləri dəyişəcək. Amma qadın siyasi olmağı, qadının gələ cəmiyyədə müşarikət eləyə, rəhbəri eləyə. Mən bunu istəyirəm. Yəni, qadın gələ rəhbər ola. Niyə sən gələ rəhbər olasın? Məsələn deyirəm, nə sözü demirəm, qollən kişi mənzurumdur. Niyə Əhməd bəy məsələn gələ rəhbər ola? Gələk qadınlar çıxalar meydana, şayət onun sözü əslən sizlə mutfabit olar. Şayət cavan qadın əslən sözü mənlə mutfabit olar. Yəni, məsələ budur ki, biz meydana çox yavaş-yavaş, bunlara ki, siyasiləşsinlər, sözlərini desinlər, sərkub olunmasınlar, sansur olunmasınlar və haqqıqları özləri tələb eləsinlər. Yəni, mən bir şeylə müxalifəm, o deyək ki, budur ki, biz üstdən verəcəyik, qanun əsası dəyişsin, yox, biz bir dənə çox-çox güclü qadın hərəkəti istəyirik. Azərbaycanda xassə mən istəyirəm bunu. Bir dənə güclü qadın hərəkəti ki, çıxayışı, ələn baxız meydanda tamam qadınlardır Azərbaycanda. Bunlar harada idilər bundan qabaq. Mən əsələ şokki olmuşam vaqən. Və bu yaxşıdır ki, bunlar özləri çıxsınlar, özləri təhəzzüb versinlər özlərinə, çıxsınlar hərəkətə dixalət eləyəsinlər, desinlər, biz nə siyasət istəyirik əslən. Mən bu cür qadını başa düşürəm. Qanun əsası fəqət bir cözdir. Vəli inki qadın özü faaliyyət tapa, özü siyasi ola, özü yox deyə, özü mərz qoya, hədd qoya deyə, bu qədər siz gələ bilərsiniz qabağa, bundan artıq yox. Bu mənim nəzərimdir və fikir edəm Azərbaycandan belə qızlar, belə qadınlar vaqən vardır. Biz fəqət gərək bunlara meydan verək yavaş-yavaş, yəni ki, sözləri eşidək. Və fəza ki, açılıq, hətmən ümidim var ki, bunlar gələr meydana və siyasəti tutular əllərinə. Çox sağ olun. Yəni, Furuq hanım, əlbəttə biz bu haqda ikinci bölümdə üçün hədis Nəcəfinin haqqında danışacaq, bir az orada söhbət edəcək, amma fikir eləmirsiniz ki, elə maşallah bəyə Məhbub bəy, siz də nəzər verin. Elə bu hərəkət ona bir yol açıbdır və əlavə olaraq hansı məsələlərə üstünlük verilir? Bu haqda da bir az. Bu hərəkətdə siz, qadın hərəkatını biz görürük müəyyən qədər özəlliklə iki dənə xanımın bu cür ölümü, faciəvi ölümü, özəlliklə birinin məzlum, o birisinin cəsurcasına meydana gedib ölümü
Elbette ki bu harekete yeni bir qan verir, yeni bir xat verir. Ama başka neler görürsün, bu harekette neler görürsün? Bunun hakkında göre danışabiliriz. Bəli, mən düz budur ki... Bəli. Siz buyurun, herkes. Bəli, bu hərəkətdə çox şeyləri biz görə bildik. Əgər mənim növbətim olsa, mən yəni, icazam düşün. Qarışaq bir birinizin sözüm. Bəli, mən fikir edirəm ki, bu hərəkətdə, yəni məzul qadın hərəkəti deyil, kul bu hərəkət kendi yaranıb, bu bəsələ fəzai inqilabı ki yaranıb, mən fikir edirəm, o gün danışırdıq ki, bəsələ şeydə, İslamda, onlar ki, müştəhiddirlər, onlar ki, məsələn, roşan fikirdirlər, bunlar deyirlər ki, ayələr var ki, nasıxdır, ayələr var ki, mənsuxdır. Yəni, bəzi ayələr var, bunlar ki, məzhəbidirlər, özləri deyirlər, istəyirlər İslamı reform edirlər. Deyirlər, məsələn, filan ayə gəlib, o deyib ki, qadını dövmək, məsələn, pisdir, gələk bu işi görməyəsiniz. Bəsələr, pəs biz o ayəni tutarıq, Quranın o bəxşini cürüb atarıq eşiyə. Çon o bəxş ki, deyib, zənan keşzarı şumayan, zənan da bezənid filan, o da mənsuxdır. Çon bu ayə gəlib, deyib ki, eləmiz, məsələn deyirəm. Bu islah, yəni bu cür nasıx və mənsux indi İranda da biz tamam bunu görürük. Baxız, əlan bir vəziyyətdir ki, mənsux eləyib bəzi bədilləri. Bu mənim nəzərimdir. Yəni, çünki hərəkət qabağa gedir, irəli gedir, biz görürük ki, hakimiyyət İslami, Şiə usulə mənsux oldu. Qutardı getdi. Da nə niyaz var protestanizma, nə niyaz var onlara, o yarana, özlərinə görə. Vəli, millət dedi, yox, biz istəmirik bu hakimiyyəti, dinini. Yəni, məsələ reformdan keçib də, təmamən bunu atırlar, onu deyirsiniz də? Təmamən atırlar. Qadın ki, Rusərisin götdü, qadın ki, tühlərin belə bağladı meydanda, dedi, mən çıxıram, sizə qarşı dururam orada. Bu da qutardı, hakimiyyəti, dini də qutardı. Şayət etiqadları olan müsəlmanlar, zat çox da gözəl namazların qırsınlar filan, amma bu cavan nəsl dedi, sən mənə deyə bilməzsən, mən nə cür paltar geyim, nə cür rəftar eləyim. Bu bir dənə, məsələ, mənsux olunmuş bir hakimiyyətdir. Bir ayrı şey, səltənət mənsux oldu. Baxız, belə, bunlar sərmayə qızarı elədilər, mən o to, İran İnternəşnal, BBC, özlərin boğdular da, bu şahzadə, bu şahzadə gəlirdi, hey, bizə dəstur verirdi, fərman sadır verirdi orada. Ve belə bunlar selebritiler düzeltdiler burada, orada, bilmirəm, adlarını da demirəm. Bunlar indi hamısı misto nabud oldu. Yəni milyardha dolar bunlar sərf elədilər ki, bədil düzeldələr, opozisyon düzeldələr. Hətta indi diyorum, kabinə də veriblər şeyə. Mərdum əsələn bunlara təvəccüh eləmirdər. Azərbaycan ki, heç vaxt səltənəti tələb eləməmişdi. İndi də heç yerdə, hamı deyir, nə rəhbər mixayım, nə şah mixayım, nə rəhbər. Qutardı, nə şeyxçiyəm, nə şahçı. Bu da bir dənə məsələ mənsux bədildir ki, mən fikir edirəm, qutardı, yəni əsələn getdi bağın, nə deyirlər, zibil qabına. Və görsədir ki, mərdum o hiraşini istəmirlər. Bir məsələ də budur ki, qadını dövmək, qadını istismar eləmək, qadını sərkub eləmək məşruiyyəti əldən getdi. Çünki qadınlar gəldi meydana və bu vəziyyət dəyişildi. Hələ hər nə qədər də ki, inqilab deyil, amma dəyişildi, çox dəyişildi. Pan-İranist mənsux oldu, çünki millətlər çıxıblar işiyə. Azərbaycan çıxıb, Kürtlər çıxıblar, Ərəblər, Türkmənlər, Bəlüçlər. Dedi ki, bəzi şeylər də əslən mənsux olundu. Və o ki, indi lazımdır, mənim nəzərimə budur ki, icabi biz gərək işləyək. Yəni, çox gücümüzü də qoymayaq. Mən şəhət iştibar edirəm, süs mən təsir edirəm, əgər iştibar edirəm. Vəli, icabi gərək işləyək. Yəni, biz nə istəyirik? Onun üstündə fəqət bu bir dənə şuar kafi, kifayət eləmir. Biz gərək onun üstündə çox danışaq, çox bəhs olunan, çox mütəxəssis adamlar, hüquqdanlar, bilmirəm, iqtisaddanlar. Yavaş-yavaş girər meydana. Çün Azərbaycan gələk bir dənə mənim nəzərimə gələk. Həm məsələ demişəm, Azərbaycanın bədilləri, lab mütərəqli bədillər olub. İndi də Azərbaycanın bədili gələk o qədər güclü, o qədər gözəl, o qədər mütərəqli ola ki, mən hətta, bunu deyim, cürət eləyəm, deyəm, mən İrandan ayrılıyorum, çün siz eləyə bilməzsiniz, bu hüquqi mənə verəsiniz. Amma əgər İran eləyə bilə bunları verə, məsələn, o çarçubu federalda, mən şəxsən qəbul edirəm. Amma mən bəyit bilirəm ki, Azərbaycan eləyə bilə, yəni Azərbaycan gələk eləyə bilə, elə mütərəqqi qanun əsası qoya, elə mütərəqqi məsələ önərlər verə ki, mən rahat deyəm ki, bu mənim məmləkətimdir və mən bunu istəyirəm.
Bunu verelim. Maşallah ben bize fikirlisin Mahmut Bey. Koşulun. Furuk Hanım'ın sözüne istedim bir işare edeyim. Furuk Hanım deyir, mesela bu dinçilik, şiyatçılık falan gitti, kutuldu. Mesela sergati yandırdılar falan ilerlediler. Bizim mütəəssifane tariximizde ayrı təcrübəlerimiz de vardı. Bunu aslan nazardan çıxartmıyor. Məşrutə dövrəsində, məşrutədən qabaq mallalar cemaati də əlbəğa sündə gətirmişdilər, təngə gətirmişdilər. Əslən, İran-Rus basında mallalar milləti nabud elədilər, filan qad elədilər. Onun üçün məşrutədə o ziyalılar, o Roşanlıqdan müvəffəq oldular ki, mallaları yollasınlar məcidlərə. Yani, Şəhni-Sıxıdan səs verəsinlər və onları vadə eləsinlər ki, geçsinlər məcidlərdə həbnişinlər eləsinlər. Və gəldilər hətta o zaman mallaların böyüyünü, nurunu, Fəzullah nurunu edam elədilər. O hükuməti məqlubay istəyirdi. Yəni o hətta zəndir. Sonra Zizaşah gəldi, zorunanı çərqədini gördü, mallalar cürət eləmədilər bir gördünlər. Ondan ötür ki, millət mallaların saatinə pey aparmışdı, bilirdi də bu cürüsü. Amma qarbağa pəhləvi dövrəsində, iki dədə oğul dövrəsində bir vəziyyət qabağa gətirdilər ki, mallalar məşruiyyət tapdılar. Nəsl əvəz oldu, fiqrətlər ki, yenə bunlar Allah adamıdırlar, seyirdilər, yaxşıdırlar, planlar, bir hamdılar və gəldilər. İndi ki, Xümeyni özü bunu yaxşı bilirdi. Xümeyni daimən tərəfdarlarına deyirdi ki, nə qızarı təcrübəyə məşrutiyyət tekrar şəvəd. Özü mallalara xitab edirdi, deyirdi, be tərsid əz ruzi ki, mərdum be zatı şuma pey bibərən. Vəli indi cəmiyyət onun zatinə pey aparıbdır, bilir. Vəli bu aradan gitməyibdir. Bu da, yəni cəmiyyə, o 300 il ki bizim əzinə zəri fərhəngi əqatman dəqimiz vardı, o əməl eləyir. İndi mümkündür sizin nəzərinizdən gələr ki, da qutuldu, din də qutuldu, malla da qutuldu. Yox, bu bir dana zat kimindi darbağa bir komaya gedəcək ki, mübarəz budur. Maşallah, bir dedik 300 il bu mənzur, o 300 il nəyə referans idi, mən onu... İnqilab-ı sənətiyə məlbuddur. Bu İnqilab-ı sənəti də darbağa biz dalı qalmışıq. 300 il biz dalı qalmışıq. Mən fikir edirəm ki, əgər bir fəqat iki cümlə deyəm, Maşallah bəy, dər vaqa bir cür bağışlayırız və tənağızqüyü eləyirsiniz. Çün ələn siz buyurdunuz ki, qadın məsələsi o qədər İranda, məsələn, qadınlar hüşlü olublar, o qədər agah olublar ki, bir dənə qanun əsası, məsələn, gərək gələ bunlara verə, bunlar hər hüquqi dair başa düşəcəklər. Amma mən dedim ki, yox. O, o mənim sözümün də, əksi dəyə ki, deyirəm ki, din aradan gəlir. Onlar dubarə zuhur eləyəcəklər. O şərait dərbaqə gələt dəyişir. Və indi mən fikr edirəm, bu şərait o qədər dəyişilib İranda. Bu vəziyyət inqilabi, yəni bu. Yəni siz elə bilərsiniz ki, neçə mərhələni qabağa atılasınız. Neçə mərhələni başdan keçindirəsiniz. Və mən fikr edirəm, ona görə mən dedim, mənsux olunub. Nəsli cavan, nəsli cavan, həddi əqəl, yekə şəhərlərdə mən fikir edirəm. Mən hələ haşiyə, mənatiqi filan eləyə bilmərəm, qızavət eləyəm. Yəni, yekə şəhərdə, Təbrizdə, Ərdəbildə, Urmiyədə, Miyanədə, bu cür yerlərdə mən fikir edirəm, qutardı. Yəni, millət istəmir bunu. Bu ki, Rıza xan gəlir, Rıza şah gəlir, bu bir dənə şikəst inqilabdır. Yəni, siz inqilab eləyibsiniz, Şeyx Fəzullah Nurini dara asıbsınız. İnqilab olunub, qadınlar çıxıblar meydana, Azərbaycan belə fədakari eləyib, 20 dənə qadın ölüb, bilmirəm, məşrutəni ölə-ölə bunu məşrutə almışıq biz Azərbaycanda. Sonra bir şikəst yemişik ki, onu eləyə bilərik, bəs eləyək ki, hələ burada yerdə heç niyə. Amma vaxtı sən şikəst yeysən, məlumdir, ərtəcə qalib olur, ərtəcə gəlir, təzədən başlayır, elə o siyasəti qabağa aparır. İndi mənim bəhsim budur ki, bu mənsux olunub, zihni mənsux olunub. Və əgər biz istəyirik ki, bu qayıt miyə, gələk çox güclü meydanda olaq, qadını, cavanı, yaşlısı, hər kəs ki istəyir olaq, hər kəs ki bu hərəkətlərdə müşarikət eləmir, mütəəssifən belə deyəm, amma bu cür həmdəsti eləyir bu vəziyyətinə. Yəni, imkanı şikəsti biz gərək beynindən aparaq. Çünə əgər şikəst yəx, bəli, fərqub olacaq və irticə qayıdacaq. Və
Və dediniz ki, nəsli cavan, yəni cavanların nəzərində bu mənsuh oldu. Məhbub bəy bizim içimizdə ən cavanımızdır və öyrə bizdən ən çox sonra İrandan çıxandı, o xarabədən çıxandı. Məhbub bəy, nəsli cavan, cavan nəslində, nəslin nəzərində indi və ya əvvəl bu mənsuh olmanı siz dinin və bu gericiliyin, dinin deməyətdə, bu gericiliyin mənsuh olmasını hiss edirsiniz? Bəli, təbiətən, Əhməd bəy, mən əlbəttə mən istərdim qoşulam, bəzən texniki müşkilərə görə mən yenə də fikir edəyəm, səsim eko olur, əgər olsa. Bəli, mən bu üzdə ona görə siz qoşulmuşsunuz, yaxşı oldu. Bəli, deyirəm, mən çox danışanam. Bəli, bəli. Amma bu ağır günlərdə mən Azərbaycan toplumunda bu yavaşa çatmışam, Azərbaycanda böyümüşəm, deyə bilirəm. Sünnəti fəzə hakimdir, məhəlliyə, küçəyə, dama, bacıya. Amma bu vəziyyət ki, büyün nədir gözümüzün qabağındadır və təbiətən məndən sizin yaşağalar, 10 sənə, 10 yaş məndən kiçik olan gənclərin mən huzurun xiyabanda görəndə və oğlanlarla qızların bir-birinə Təbrizdə saat qabağında ya Abrasanda rusərilərin əgər sifar deyirlər qızlar və oğlanlar necə bunlarla səs-səsə verirlər və şuar verirlər. Bu Güney Azərbaycanda o şey ki, keçmişdən dedilər ki, mərkəz moderndir. Tehranda qız oğlan eləyə bilər ki, əl-ələ gəlsinlər. Cami Fəzai Azərbaycan sünnətidir. Cami Azərbaycan sünnətidir. Təbrizdə, Şəhnazda, Ərdəbildə belə bir atmosfer, belə bir fəzə hakim ola bilməz. Amma bu tarixi günlərdə ki, azərbaycanlılar da eşikdədirlər, xiyabandadırlar. Hədis Nəcəfə kimin qızlar ki, əgər Azərbaycan türküdürlər, Miyanalı əsilli olduğu yerdə görüyor ki, Tehranda güllüyə bağlandı. O, Azərbaycanın özünün fikridir, düşüncəsidir, onun ailəsində olan, bəslənən o Azərbaycan türkcə muzikindən tutaq da Anadolu qardaşlarımın muzikinə qulaq asmaq, o onun düşüncəsidir, onun baxışıdır. O sünnəti fəza ki, əgər keçmişdə var idi, nöhə idi, məhərrəmçılıq idi, bizim atalarımız 60-cı illərdə ya yoxsulluq idi, ya da kollan Azərbaycanda cəngdən gələn bir çocukların ailələri idi 60-cı illərin doğumlusu, doğumlu olduğu yerdə. Amma bu nəsb ürünləri, bu inqilabi informatikdir, bu rəsanədir, mediyadır, internetdir. Və dünyayı sosial mediyada vaxtı gənclik gəzi Azərbaycanda görək ki, mən bugünləri nəyim məsələn Şümali Azərbaycanda olan bacı qardaşlarımdan əskikdir, bugünləri mənim vəziyyətim nədir? O Azərbaycandan qıraqda şümalda olan musiqiyə, orada olan fenomenlərə, selebritilərə, nə qədər Güney Azərbaycanın gəncliyi onların musiqisinə qulaq asır. Bir tərəfdən Türkiyə Cumhuriyyətində olan o fəza, o nimsə feministi fəza ki, vardı, onların serialları, onların deyə bilirik musiqisi və onların o sekularizm ki, vardı İstiqlal xiyabanında, get-gəl vardı, qadınlardan tutaq, gənclərdən tutaq, nəcə qadınlar həddə əqəllə olmuş olsa azadçılıqları vardı və bir sekular hakimiyyəti vardı. Bu, Azərbaycan gəncliyində yenidən bir baxış yaratdı. O baxışı bu, eləyə bilməkdi rözəxanlıqla, mollalar ki, mərkəzdə oturublar, fars dili ilə istəydilər, fəzanı modern cilvələndirsinlər, desinlər ki, farslar modernlər, bizim dilimiz, bizim musiqimiz, bizim geyintimiz və mərkəzdə mudam, bu tərh olun idi. Əgər eşikdən mod libas gəlsəydi, birinci Tehranda gəri onu gənclik geydi. Əgər saç açmaq olsaydı, qızlar birinci gərək, məsələn, Tehranda o işi görəydilər. Ya tətho vurmaq, əgər qızın canına qəbih olsaydı, pis olsaydı, deyərlər, Tehranda başlanır. Tehrandır, Tehran bu işi görəyir. Fars kültürü və mədəniyyəti və fərhəngi çox qəni idi. Qadınlara azadçılıq verir, amma o gəncliyə ki, biz eləyə bilməmişik, ya biz deyəndə, yəni tarixin deyərdik ki, keçmişdə əgər oxumaya bilmək, amma əgər oxumasa da, bugünləri Nəcəfənin mən sosial mediyada baxdım, izlədim, gördüm ki, hansı musiqiyə rəğbət var, hansı fəzadan qaynaqlanır bugünləri Azərbaycan gəncliyi, bugünləri Azərbaycan gəncliyi, Türkiyədə bəslənən, yox, Türkiyədə olan atmosfer, fərhəngi, kultural atmosferdən bəhrə aparı, musiqisindən, sekularizmdən, Şümali Azərbaycandan bəhrə aparı orada olan azadçılıqdan. O yüzdən mən Azərbaycanın bugünləri bu gəncliyi ki, xiyabandı. Furu xanımın söhbətlərində var idi ki,
keçmişdə əgər günləri qadınlar Avropada, Finlandiyada nüfuz fəzil olurlar ya Danmarkda, söhbət budur ki, bizim Azərbaycanımızın gələcəyinə əgər istəsək belə bir düşüncəmiz olsun və belə bir planımız olsun ya belə bir cəmiyyətimizi xoşbəxt gənclərin, qadınların, erkəklərin azad hüququn istəsək, günlərdə mənim nəzərimə elə o yolda addım atan gənclərimiz vardı, Xoruq xanım. O gənclikdən söhbət eləyəm ki, qız oğlan əl-ələ vərzişqahda, ki deyirlər, vərzişqaha mühiti sünnətidir, vərzişqah Azərbaycanda qız gedə bilməz. O, biz varlıqlarımızdan və bu səhnə siyasi İranda ki, bu belə Güney Azərbaycan aktivistinə, ziyallısına baskı vardı. Biz gərək öz varlığımızdan difa eləyək və bu 43 ilin ərzində bu atmosferdə çəkilən zəhmətdən görə söhbət keçsin ki, bu günləri Azərbaycan gəncliyi əl-ələ qol-qola Azərbaycan oyaqdır, qadınlara dayaqdır şuarı ilə ya o vərzişqah ki, o cür deyidilər vərzişqah çox belə Azərbaycanda fəza sünnətidir. Biz gördük ki, gəncliyimiz orada şuar verirdilər. Azərbaycan qızları göylərin ulduzları. Çox yerdən istədilər ki, belə bir şuarı boykot eləsinlər, amma bunlar qısa həzinəli, həzinə verə-verə, yaşaya-yaşaya, gənclərlə ola-ola şuarları peygir ola-ola Azərbaycanda da böyük bir nə feministi, hətta qəlbidi bir, deyərlər, bir çeşmələr vardı, onlar yarandılar, onlar harda yarandı, onlar o yerdə yarandı ki, Azərbaycanın müdam sünnətliyə məhkum eləyənlər vardı, müdam ədəbiyyat siyasıda Azərbaycana, deyərlər ki, həcmə vardı. Bu vəziyyətdə Azərbaycan gəncliyi mənim nəzərimə, əgər 100-dən istəsə nümrə verilsin Azərbaycan gəncliyi, bu presincdən, sosial medianı əlindən alırlar üçün yuxarıdır sayları, bütün rəsanə xaricinin həcməsi ki, vardı Azərbaycan gəncliyinə, ziyalılarına tribun verilmi, media verilmi. Bu Azərbaycan gəncliyi, əgər mərkəzdə olan şuarda, əgər məhsə Əmini Tehranda bir kürd qız idi ki, orada güllə vurdular, öldü. Azərbaycan gəncliyi və Azərbaycanın türk qızları və Azərbaycan miyana qızları, türk qız olduğu yerdə hədislər qurbanlıq gedibdi Azərbaycanla mərkəzin bu diskorsuna, bu söyləminə ki, mərkəz də deyəndə, yəni bu opozisyon da bunu yələni, hər kəs buna sahib istəyir, deyək ki, bəli, bu inqilab qadınlar inqilabıdır. Əgər də qadınlar inqilabı olsa, o Azərbaycanın rəzməndə qızlar ki, günlər qiyabandadırlar. Qadınlar inqilabı deyidilər, qutardı, Əhməd bəy, mənim məncə bir qısa bir prosə oldu, bu qısa prosə əldən çıxdı, çün əldən də çıxmalı idi, o qədər mütalibələr vardı, ən önəmli bir məsələ burada budur ki, nə qədər də mən bəhslərə, siyasi bəhslərə, əgər də bu qadın məsələsi başlangıc oldu, istəklər var idi, amma əgər istəsək Azərbaycan gəncliyindən söhbət edək, Azərbaycan gəncliyi, həm zaman neçə dənə yükü çiynində çəki yaparıq. Hoviyyət etnikisini istəyək, o, əgər vərzişqahda gənclik gedək, stadiyumda oturuq, stadiyumda ona nələrdir? Bir qururlu bir cavan oturub stadiyumda, traktorsazi təbrizi gedək, himayət eləyək, azadi stadiyumunda, pesbolu sisteminin qabağında. O, həmvətən özün birinci hiss eləmi? O, esas eləyək ki, buna deyilər Türkiyə plan. Bu, burada hobiyyət etnikisinin peşində Batumiyev vərzişqahda. Bunun qızların vərzişqaha qoymayıblar, gəlib qurt dərəsində özü çığırıb, özü qışqırıb, deyib ki, qızlara mən istəyəm gəlsin vərzişqaha, ritmik şuar düzəldib, qiyabanda səsləyibdir, qızlara haray veribdir. Mən o yüzdən bu gənclik əgər Təbrizdə xiyabandadır, Ərdəbildə xiyabandadır, mütməninlən, mütməninlən, mən fəqət istəyəm ki, həmətənlərimiz, bunu bilməli yox, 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 Əhməd bəy, mən Sözünüzü unutmayın, dilinizdə qalsın. Bir dəqiqəyə bir fikrinizi deyin, verilişə bir ara veririk, sonra o biri qismətdə yenə də bundan başlayacaq. Bəzi fikirlər də var, Güneydən yazıqlar, mən onları da oxuyacam ki, söhbət eləyək onun haqqında. Aya, mən, bəli, mən, aya, mənsuq olub ya yox, nəzərizə, gənclərin, siz onlara çox yaxınsınız. Bax, söhbət budur, buyurun. Gənclikdə bilmədim nə mənə mənsuq olunubdur. Bu gerilik, bu dinçilik, bu mollanın xətti ümumiyyətlə qadına baxış. Bəli, mən bunu sərahətlə deyə bilmərəm. Bu iki təbiətən nə mənə mənsuq olub gözündə bir gənclik vardır ki, deyim, mən fəqət azadçılıq istəyəm. Əgər o gənc oğlan olsa deyər, mən iş istəyəm. Əgər qız olsa deyər, məsələn, mən istəyəm ki, azadçılığım olsun. Bu mənsuq olmağı mən kolliyyətdə nəzərə ala bilmərəm, amma
Bu mənsuh olmaq yolunda mübarizə davamlı gedir və nə qədər bu mübarizəyə qatqımız çox olsa eləyə bilərik ki, o gənclik ki, büyünləri, bəli, gənclik büyünləri modern dünya istəyir, azadçılıq istəyir, musiqi istəyir, amma mənsuh olmaq fikrində gənclığın ola bilər. Amma həyyü hazırda bir düşüncə vardır, bir nənədədələr vardır ki, bəzən öz evladlarına da onlar deyirlər ki, oturun evdə və siz gedib küllə yeməyin. O yüzden mənsuh olmağa bir yol davamlıdır. Və mən belə məsələyə baxıyam. Məhəmməd bəy, zamanımız bitirdi. Bilməyəm, bəli, zaman bitirdi. Biz elə bil, mən sizin yerinizi götürdüm burada. Mən bəli, evi yoxdur. Zaman bitirdi. Biz ara verək təxminən bir 3-4 dəqiqə. Aradan sonra qayıdaq. Bəzi güneydən də fikirlər vardı. Elə indidən onu deyim ki, bu arada da fikirləşək. Yazırlar ki, lütfən bəyaniyə sadir eləmək haqqında milləti eləyin, milləti milli məsələlərə çağırın, milli faallara danışın, dünya mediasına çıxışdan söhbət gedir və s. Yəni bu millətin səsini deyir, biz boğulmuşuq, biz boğuluruq içəridə, bizim səsimizi yayın dünyaya. Bunlardan söhbət, fikir vardı. Aradan sonra bunları da danışaq, eyni zamanda hədis Nəcəfinin haqqında da proqramımız devam edəcək. Bizimlə qalın, lütfən.